olar, şeyrə milər söz qana, namətdən şərmiylə utana, saat kimi meyin haqda dolana, doğru yolu, doğru qəlbi cələşdir. Bahar fəsli yaz ayları gələndə, süsənli sümbüllü lalalı dağlar, yoxsullu ərbabi şəhər qədanı, tutmaz bir-birindən aralı dağlar. Xəstə üçün təpəsindən qar olar, mincir çiçək açar, laləzər olar. Çeşməsindən abi həyat zarı olar, dağdır möhnəti malalı dağlar. Birində çeşmə başında, gözüm bir ala göz xanıma düşdü. Axdım üzgən oxun keçkisinəmdən, cadı qəmzələri qanıma düşdü. İşarət eylədim, dərdimi bildi, gördüm həm gözəldir, həm əhlidirdir. Başını buladı, gözümdən güldü, güləndə qadası canıma düşdü. Ələsgərəm, hər elindən halıyam, dedim sən təbibsən, mən yaralıyam. Dedi nişanlıyam, özgəmi alıyam. Sındı qol qanadım, yanıma düşdü. Papaçan, dağlar, burcu haçarı, hüsən dək, ah o gözə sabahı. Hələk kəndində azaldı dünyakar, fələk bəhram edib çox nərazanı. Söndürüb zülüm ilə yanan şamları, heyf cavanlara gülən damları, marı mura oldu bu dünyada. Gahdan çiskin tökər, gah duman eylər, gah gəlib gedəni peşman eylər. Gahdan qeyzə gələr, nahaq qan eylər, dişənməz haramı halalı dağlar. Ağ xələf bürünər, zərnişan deyməz, heç kəsi dindirir, keyfinə dəyməz. Sərdara söz deməz, şaha baş eyməz, qüdrətdən səkərdi halalı dağlar. Aşıq olub eşqə düşər dərd çəkər, mənim kimi dərdi yüz olmaz olmaz. Hər ağaçdan sandal, hər yarpaqdan gül, hər torpağın tamı düz olmaz olmaz. Sözün yeri gəlib, bu deyim barı, eşidənlər məni görməsin karı. Aşığın hissiyəsi namərdil qarı, desələr inanma düz olmaz olmaz. Aşıq olub diyar diyar gəzənin, əvvəl başda pürkamalı gərəkdir. Oturub durmaqla ədəbin bilə, mərfət içində dolu gərəkdir. Xalqı həqiqətdən mətləb qandıra, şeytanı öldürən nəfsin yandıra. El içində paç otura, paç dura, dalısınca xöstədalı gərəkdir.